Prezident İlham Əliyev məhbusların əfvi ilə bağlı sərəncam imzalayıb. Bununla bağlı fikirləriniz nədir? Bayram qabağı onlar, həm onlar üçün, həm də onların ailələri üçün xoş xəbər olar. Mənim fikrimcə bu çox yaxşı bir haldır. Bu qeyd etmək istərdim ki, dövlətimizin başçısı cənab İlham Əliyev tərəfindən imzalanan fərman və sərəncamlar bütün məhbuslar üçün şamil edildi. Belə ki, əsas ümumilli lider olan dər görkəmli istimai siyasi xadim daha şəxsiyyət Heydər Əliyev tərəfindən qoyulan siyasət dövlətimizin başçısı tərəfindən uğurla davam etdirilir. Məhz dövlətimizin başçısı tərəfindən atılan humanist addımlar xalqımızın, millətimizin ona göstərdiyi diqqət və qayğının təzahür forması. Tanrı su qorusun, qardaşım var olur. Çox aktual temadır, gözəldir. Özəl ki, bizim prezident gözəl qərar qəbul edib. Məhbuslarının buraxması ilə əlavə, bayramla əlaqədar çox gözəl tədbirdir, bilin. Alqış deyirik. Yaxşı insan, türmə deyə doldum insana. O yaxşıdır, Allah onu dərəsə dəfət etsin. Yəni, çox gözəl bir şeydir, elə bir şey. Mən də istəyirəm ki, mənim qardaşımla tutsaqdır. Yəni, bütün tutsaqlarına behib qapsana lağırsın. Yəni, çox gözəl bir şeydir, burada nə var ki? Sağ olsun prezidentimiz, Allah kömək olsun. Yəni, belə şeylər olsa da sən gözəl olar hər şey. Bu münasibətim yaxşıdır, düzgündür. Münasibətim pisdir, yaxşı, düzgün qərardır. Düzgün qərardır. Yəni, prezidentin sərəncamına uğur, əla, gözəl fikirdir. Əla, alqışlanası təklifdir. Dövlət başçısının sərəncamı. Əladır. Ailələri üçün də yaxşı olar, gözəl olar. Bu da bayram sovqatı olsun olaraq. Çox yaxşı. Yəni, bu qədər mənim maaşıdım, gəldim, mənə başlayım.